Virtual məktəbdə sinifləri aktivləşdirmək üçün mütləq və mütləq direktorun adından sinifə daxil olmaq lazımdır. Bunun üçün biz açılan pəncərədə direktorun istifadəçi adını və parolunu daxil edirik. Açılan sinifləri biz aktivasiya birbaşa edə bilərik. Hansının ki, üzərində aktivasiya düyməsi yazılıbdır, yəni məlumat verilibdir. Baxaq. Bəli, gördüyümüz kimi siniflər burada verilibdir, amma bu siniflərin hamısı deyil. Misal üçün 10C sinifinə mən üzərindən vuraraq aktivasiya edirəm. Adi qaydada bunlar görünən siniflərdir. Bundan sonra mütləq daxil olub sinifin içərisində bax 3 nöqtə komandanın idarə olunması bölməsindən iştirakçılar baxmalıyıq komandanın iştirakçılarına, yəni şagirdlərə baxmalıyıq. Biraz gecikə bilər birinci dəfə daxil olanda. Bunu sinif jurnalından eyniləşdirməliyik. Yəni tutaq ki, sinifdə 31 şagird var, amma olmalıdır 32 uşaq. Bunların biri, ikisi yoxdur. Onları əllə iştirakçı əlavə et düyməsini vuraraq onları buradan daxil etmək lazımdır. Yəni iştirakçının ütis kodunu yazdıqda ya sistemə qeydiyyatdan keçməyibdir, ya da hansısa texniki problem var. Deməli, ikinci növbədə burada elə siniflər var ki, görünmür artıq. Komandaya qoşulmaq və ya da komanda yaratmaq düyməsi var. Komanda yaratmaq düyməsini vururuq. Üçüncü bölmə var ki, qrupdan düyməsini vuranda burada görünməyən siniflər var ki, bayaqki səhifədə görünmürdü. Orada bunları bir-bir aktivləşdiririk. Yəni eyni deməli formada komandanı əlavə etmək düyməsini vururuq. Добавить komandu. Komandanın yaradılması baş verir, bizə məlumat verir və bundan sonra biz komandanı yaradıb komandanın içərisindən aktivasiya edirik. Baxın, burada belə bir yazı peyda oldu ki, 26 şagird gözləyir ki, sinif aktiv olsun. Aktiv edirik sinifi. Ondan sonra sinif aktivdir. Yenə də eyni prosesləri burada deyirik, jurnalla eyniləşdiririk. Tam bu bitdikdən sonra, yəni siniflər komandalara gəlib baxmalıyız ki, bax belə görünməlidir siniflər. Yəni qarşısında heç bir aktivировать və ya da digər işarələr olmamalıdır. Bu qədər.